Aprelin 18-də Qazaxda en sayılı hərbi hissədə bölük komandiri olan leytenant Cəfər Soy Atamoğlu Pərvizoğlu'nun yol qəzası törətdiyi bildirilir. O, sərxoş halda saatda 150 km sürətlə yolun kənarındakı maşına çırpılıb. Qəza nəticəsində iki uşaq anası Səadət Hüseynova ölüb, avtomobildə olan digər qadın isə ağır yaralanıb. Məlumatı Meydan TV-yə Qazax sakinləri verib. Bildiriblər ki, Atamoğlu Cəfər Soy qəzanı törətdiyi zaman sərxoş olub. Leytenant polis idarəsində çəkilmiş video görüntüdə də içkili olduğunu təsdiqləyir. Nasıl bu Azərbaycan övladına zərər vermişəm ki, millətimizin övladına. Mən tutum basit. Deyir, çaydır gəlmiş, yolda tanımıb, yatıqlar. Mən, qardaş, Kəlbəcərdə xidmət eləmişəm, başınızda yoxlar. 3 milyon suyu yüksəlikdə Kəlbəcərdə xidmət eləmişəm. Mən tutum problem yoxdur. Sən anam, mənim anam, sənin bacın, mənim bacın. Mən bu dövlətə, bu vətənə. Tek sən dövlətində böyük atmış. Sevgi ilə, ürəklə gəlmişəm ki. Ha? Mən xidmət edirəm. İndi ola bilər deyirsiniz, ikirdə bir kişi danışır. Açıq danışır da. Doğur da, indi mən özüm də ayıq başlamana deyirəm ki, bir ikirdə kişi danışır. Sən bilirdin orada parti yol var, yol bağlıdır? Bilmiyorum, mən yaxın olmuşam. Hansı neyse oturmuşsun? Yanımda diyor. Yatmışam deyir. Saray var. Deyir, hiç bilmirdi orada bağırıyor var. Mən bilmirdim deyir. Hadisəni törədən Atamoğlu Cəfər Soy Naxçıvan Muxtar Respublikasının Babək rayonunun sakinidir. Sakinlər bildirirlər ki, polis onu məhkəmə olmadan sərbəst buraxıb, hal-hazırda leytenant rütbəsi ilə işinə davam edir. Meydan TV məsələyə münasibət öyrənmək üçün Qazax rayon polis idarəsi ilə əlaqə saxlayıb. İdarədən həmin işlə hərbi prokurorluğun məşğul olduğunu deyiblər. Hərbi prokurorluqdan isə hadisənin araşdırıldığını söyləyiblər. Biz ki Azərbaycan övladına əyən zərərləmişiksa, biz basın içəri, paranın yoxdur. Vətən sağ olsun, hoş geldiniz.